Gəldik çatdıq proqramımızın sonuncu hissəsinə. İş vaxtını ARB 24-ün canlı efirində izləyirsiniz. Anonsları təqdim edək. Qida Təhlükəsizliyi Agentliyi 21 müəssisədə qanunsuzluq aşkarlayıb, cari cərmələnənlər var daha doğrusu və bununla bağlı söhbət açacaq. İşğaldan azad olunan ərazilərə ceyranlar buraxılacaq. Ekologiya və Təbii Sərvətlər Nazirliyi ərazilərin minalardan təmizlənməsini gözləyir. Ermənistanda etiraz aksiyası keçirilir. Parlament binasının önünə polis qüvvələri cəlb olunub. İsrail turistlər üçün qapılarını açır. Koronavirustan sağalmış və peyvənd olunan turistlər mayın 23-dən etibarən İsraili ziyarət edə biləcəklər. İndi isə saatın əsas xəbərləri. Qida Təhlükəsizliyi Agentliyi koronavirusun profilaktikasına dair metodiki göstərişlərin icrasına nəzarət məqsədi ilə ictimai yaşı obyektlərində reydlərə davam edir. Nəzarət tədbirləri çərçivəsində 13 aprel 2021-ci il tarixində ölkə üzrə 438 ictimai iaşə obyektində 752 monitoring keçirilib. Monitoringlər zamanı 21 müəssisədə qanunvericiliyin tələblərinin kobud şəkildə pozulması faktları aşkar olunub. Aşkar edilən nöqsanlarla bağlı inzibati xətalar məcəlləsinə uyğun olaraq müvafiq tədbirlər görülüb. Bu ilin 3 ay ərzində Azərbaycanın pərakəndi ticarət şəbəkəsində əhali 514,1 milyon manat məbləğində avtomobil yanacağı istehlak edib. Dövlət Statistika Komitəsinin məlumatlarına görə bu göstərici ötən ilin analoji dövrü ilə müqayisədə 9,2% azdır. Təkcə martda istehlakçılar yanacağa 191,5 manat xərcləyiblər ki, bu da fevral ayına müqayisədə 27,2% çoxdur və ötən ilin oktyabr ayından bəri ən yüksək göstəricidir. Ekologiya və Təbii Sərvətlər Nazirliyi işğaldan azad olunan ərazilərdə heyvanların reintroduksiya tədbirlərini davam etdirəcək. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Bioloji Müxtəlifliyin Qorunması Xidmətinin rəisi Firuddin Əliyevin verdiyi məlumata görə hazırda bu istiqamətdə işlər davam etdirilir. Biz ceyranları işğaldan azad olunan ərazilərdə də buraxmaq istəyirik. Təbii ki, bunun üçün təhlükəsizlik tədbirləri görülməlidir. Bu tədbirlər görüləndən və ərazilər minalardan təmizlənəndən sonra bu tədbirlər də geniş vüsət alacaq deyə Firuddin Əliyev əlavə edib. Türkiyə Böyük Millət Məclisinin İnsan Haqlarını Araşdırma Komissiyası Ermənistanın Azərbaycana hücumu zamanı qeydə alınan insan haqlarının pozulması faktlarını müzakirə etmək üçün iclas keçirəcək. Komissiyanın iclası aprelin 15-də baş tutacaq. Hesabatda Ermənistanın öz təcavüzkarlığını diplomatik sahədə də davam etdirdiyi vurgulanır. Bu arada Ukraynanın infrastruktur naziri Vladislav Kriklinin rəhbərliyi elədiyi nümayəndə heyəti Gəncə şəhərinə gəlib. Qonaqlar Ermənistanın müharibə zamanı Gəncədə törətdiyi cinayətlərlə yaxından tanış olublar. Parlament binasına gedirik. Torpağı təslim edənlərin bir saniyə belə dincliyi olmamalı, onlar xəyanəti davam etdirməməlidir. Bunu Daşnak sütunun nümayəndəsi Qeqan Manukyan Yerevanda ki, bugün keçirilən etiraz aksiyası zamanı deyib müxalifət təmsilçiləri insanları parlament binası qarşısına toplaşmağa çağırıb. Ermənistanın parlament binasının girişinə xeyli sayda polis qüvvələri cəlb olunub, onlar binanın yerləşdiyi Dəmirçiyan küçəsini blokluyublar. Koronavirustan sağalmış və ya peyvənd olunan turistlər mayın 23-dən etibarən İsraili ziyarət edə biləcəklər. Ölkənin Turizm Nazirliyi, Nazirliyinin məlumatına görə turistlər təyyarəyə minməzdən əvvəl PCR testindən keçməli, həmçinin anticisimlərin olduğunu təsdiqləmək üçün seroloji testdən keçməlidirlər. Misirdə baş verən ağır yol nəqliyyat hadisəsi nəticəsində 22 nəfər həyatını itirib. İlkin məlumata görə Asiut Qırmızı Dəniz magistral yolunda sərnişin daşıyan avtobus benzin daşıyan maşınla toqquşub. Toqquşma nəticəsində avtobus tamamilə yanıb. İnsident nəticəsində yalnız 4 nəfər sağ qala bilib. Və salam, saatın əsas xəbərlərini diqqətinizə çatdırdıq və biz indi koronavirus mövzusuna qayıtmaq istəyirik. Ramazan ayı adətən belə deyək də, bu müqəddəs ayda insanlar axşam birlikdə iftar açmağa üstünlük verirlər, birlikdə yeməyə üstünlük verirlər. Amma dünən diqqətlə izlədisə, Türkiyədə Ramazan ayı ilə bağlı müəyyən məhdudiyyətlər gəldi və bu məhdudiyyətlər böyük diqqət
çəkməyə səbəb oldu. Biz də məsələni danışacağıq mütəxəssislərlə. Studiyamızın qonağı Səhiyyə Nazirliyinin nəzdində fəaliyyət göstərən COVID-19-la mübarizə işçi qrupunun üzvü Günay Quluzadədir. Günay xanım, xoş gəlmişsiniz studiyamıza. Xoş gördük sizə Günay xanım. Sizlə paralel biz eyni zamanda Türkiyədən də birbaşa bağlantı quracağıq və Türkiyədən biz həkim Muhammed Fatih Evcimeklə söhbət eləyəcəyik. Muhammed bəyi də salamlayaq, xoş gördük sizi efirimizdə. Merhabalar, hoş bulduk. Günay xanım, söhbətə sizinlə başlamaq istəyərdik əslində. Ramazanda yoluxma riski nə qədər arta bilər sizcə? Artıq bizim bir təcrübəmiz var pandemiya dövründə, Ramazan yaşamışıq. O təcrübədən çıxış eləyərək nələri önə çəkməliyik mütləq şəkildə? Əslində, yoluxma sayılarının artmağına əgər nəzərdə olsa, bunun həqiqətən Ramazan ayına heç bir əlaqəsi yoxdur, yəni oruç tutmaqla əlaqəsi olur. Sadəcə iftarlarda, bayaq da qeyd etdiyiniz kimi, iftar süfrələrində ola biləcək toplu şəkildə insanların yığışmağından söhbət edə bilər. Amma mən düşünürəm ki, yəqin ki, insanlara bununla bağlı çağırış olunub, olmaqda davam edir. İnsanlar öz məsuliyyətini qorunmalıdırlar. Çünki rəqəmlər günlük statistika nəzərdən keçirsək, yəni yüksək rəqəmlərdir. Yəni bir neçə ay öncəsinə baxdığım zaman artıq rəqəmlər yüksəlməyə davam edir və həqiqətən əgər Ramazan ayını dəyərləndirmək, yəni vətəndaşlar dəyərləndirsə, iftar süfrələrində bərabər toplaşsalar, həqiqətən rəqəmlərin artmağı gözlənilən haldır. Muhammed bəydən də bir soruşmaq istəyirik. Türkiyədəki vəziyyəti istəyirik ki, həkimimiz təhlil etsin. Muhammed bəy, eşidirsiniz bizi? Evet. Duyuram. Aha. Ramazan ayı ilə bağlı bu prosesdə xüsusilə də biz bildiyimizə görə, bizdə olan xəbərə görə 2 həftəlik bir müddətdə Ramazanın yəni ilk 2 həftəsində karantin qaydaları sərtləşdirilib. Rəcəb Tayyib Ərdoğanın Türkiyə liderinin bununla bağlı açıqlamaları olduğu qərarlar təqdim edildi. Hazırda Türkiyədə mövcud vəziyyət necədir və deyə bilərik kimi ki, koronavirus müstəvisində təqdim edilən rəqəmlər buna əsas verirdi, dəlalət edirdi ki, karantin qaydaları bir az da sərtləşdirilsin. Evet, Türkiye'de de maalesef son zamanlarda özellikle son haftalardaki artış kısıtlamaları daha da arttırma yönünde karar almaya yönlendirdi. Özellikle vaka sayılarımızın günlük 55 bin 60 bin civarına ulaşması ve vefat eden sayısının 250-300 bin bandında olması ve bunu da gittikçe il bazında tırmanış göstermesi nedeniyle Ramazan ayına özel kısıtlamalar geldi. Şu anda akşam saat 7, hafta içi için söylüyorum, akşam saat 7'den sabah 5'e kadar sokağa çıkma yasağı konuldu. Zaten hafta sonu yasak vardı tüm Türkiye'de. Bunun yanı sıra ilkokullarda, ortaokullarda yüz yüze eğitim tekrardan online eğitime dönüştü. Ve hemen hemen tüm alışveriş merkezleri, restoranlar, kafelerde artık paket servis şeklinde hizmet verecekler. Ramazan boyunca herhangi bir iftar etkinliği olmayacak. Yine aynı şekilde teravihler de artık camide değil, evde kılınacak. Bu şekilde tedbirler yapıldı. 2 haftalık bir gözlem var. Eğer 2 haftanın sonunda bir düzelme olmazsa bu kısıtlamalar daha da artırılacak gibi gözüküyor. Aydındır. Günay xanım, sizinlə davam edək Azərbaycandakı vəziyyətlə bağlı. Bilmirik, bəlkə də gedişata baxacaq operativ qərargah və ona uyğun olaraq, misal üçün, bir həftədən sonra başqa bir qərar verə bilər ki, Azərbaycanda da restoranlar bağlansın, nə bilim, iftar məclisləri təşkil olunmasın. Misal üçün, deyirəm, axşam saat 8-dən səhər saat 5-ə qədər insanların küçəyə çıxmaq qadağası ola bilər. Bu ehtimallardır, bu bizim şəxsi fikirlərimizdir, bəlkə də olmadı. Siz mövcud vəziyyəti necə dəyərləndirə bilərsiniz? Axı, COVID-19 üzrə işçi qrupunun üzvüsüz. Mövcud araşdırmalarınız hansı istiqamətdədir? Birinci qeyd etdiyiniz fikrə münasibət bildirmək istəyirəm ki, ümumiyyətlə bu qərarlar haqqında öncədən proqnoz vermək düzgün deyil. Çünki hər zaman verilən proqnozlar özlərini dəyişdirir. Mən də misal olaraq sizə deyirəm. Çünki vəziyyət bugün budursa, sabah həqiqətən arta da bilər və ya azala da bilər. Ümumiyyətlə, çağırış olaraq insanlara demək istəyirəm ki, hər hansı bir qurum, yəni operativ qərargahın və ya işçi qruplarının bizə məhdudiyyət qoymağına icazə verməməliyik. Necə verməməliyik? Çünki bunu biz özümüz eləməliyik. Yəni hər hansı bir məcburiyyət qarşısında biz yəni hər hansı bir qadağalar və ya
cərimələrlə nə isə etməməliyik. Biz bunu öz sağlamlığımız üçün etməliyik və ona görə düşünürəm ki, operativ qərargahın hər hansı bir sərtləşməsinə getməmişdən öncə biz özümüzdə artıq bunları bilməliyik. Çünki 1 il 4 ayda artıq biz bununla mübarizə aparırıq və biz demək olar ki, bir çox istiqamətdə hər yəni bayramdan keçmişik, hər artışdan və ya azalmadan keçmişik. Artıq bizdə bütün insanlar olaraq bununla qarşı təcrübə var. İndiki vəziyyəti dəyərləndirsək, əlbəttə ki, bir ay öncəki vəziyyətə nisbətən indi rəqəmlər artmağa davam edir, artmaqda olur. Bu da ümumiyyətlə təkcə bizdə yox, bütün dünyada baş verən hadisədir. Həm fəsil dəyişkənliyi, həm də ki, yaz fəslinə keçməklə bağlı insanların immun sistemində olan zəifləmə və insanlarda biraz havaya aldanma xüsusiyyəti var. Çünki immun sistemindən hər dəfə söhbət açarkən deyirik ki, COVID-19 zəifləmiş immun sistemini sevir. Yəni hər hansı bir soyuq dəymə, özümüzü kiçik də olsa, məsələn, soyuğa verməyimiz bizim COVID-ə yoluxmamıza asanlıqla şərait yaradır. Çünki virusun hər yerdədir. Yəni bizim hardan qorunmağımız bəlli deyil və tədqiqatlar göstərir ki, müşahidələr biz bir dönəmdə də bunu yaşamışdıq ki, ailə daxili yoluxmaların sayı artmışdı və bu bilirsiniz necə virusun yükünün hansı dövrdə aktiv olmağının asılıdır. İndi virusun viral yükü artmaqda davam edir bütün dünya ölkələrində və bir arada belə idi. Yəni ailə daxili yoluxmalar çoxalmışdı və sonra isə virusun yükü zəifləmişdi. Onda isə ailə daxili yoluxmalara daha az rast gəlinirdi, amma yenə də zəncirvari ailə daxili yoluxmaların sayı artmaqda davam edir. Muhammed bəy, sizinlə davam eləyə söhbətimizə. Bizə maraqlıdır ki, Türkiyə vətəndaşları bu karantin qaydalarının sərtləşməsi ilə bağlı yeni qərarları, məhdudiyyətləri necə qarşıladılar? Şu anda vaka sayılarının çok artmasından dolayı zaten böyle bir şey bekleniyordu. Tabii ki ister istemez ekonomiyi, sosyal hayatı etkiliyor. Fakat zaten Ramazan döneminde bir miktar bir çekilme bekliyorduk. Ama bunun yeterli olmayacağını düşünerek kısıtlamaları bir miktar daha arttırdılar. Aslında şöyle söyleyeyim. Aşılama arttıkça özellikle yaş olarak 60-65 yaş üstünde vaka sayısı olarak bir azalma görmekteyiz. Bu sevindirici bir gelişme. Zaman içerisinde bu aşı sayısı arttıkça daha da azalacağını düşünüyoruz. Özellikle hastanelerdeki vaka sayısının, yoğun bakımdaki vaka sayısının. Fakat maalesef bu İngiliz mutantı ciddi manada bir bulaşıcılık gösterdiği için mevcut tedbirler yeterli olmadı. Onun için artık ek tedbirlere ihtiyaç duyuldu ve şunu da görüyoruz, tedbirler alındıkça rakamlar çok çabuk aşağı iniyor. Yani şu anda 55-60 binler civarındayız ama eminim ki 1-2 hafta içerisinde bu rakamlar 15 bine kadar inebilir diye düşünüyorum. İnsanlar da zaten bu beklenti içerisinde. En azından bu Ramazan'da bu şekilde bir önlem alınırsa bayramdan sonra herhalde tekrardan yeniden belki normal hayata dönüş olacaktır diye umut ediliyor. Günay xanım, bəs biz yoluxma statistikasına bağlı nələri gözləyirik? Daha doğrusu sizin öz təhliliniz, araşdırmanız var. Yenə dediyim kimi bu barədə öncədən proqnoz vermək düzgün deyil. Amma ki, əlbəttə ki, Ramazan bayramı biz bilirik ki, yəni ənənəvi olaraq ölkəmizdə qeyd olunan aydır və ümid edirəm ki, insanlar kütləvi şəkildə iftarlar süfrələrinə yığışmayacaqlar. Bu da rəqəmlərin artmağına həqiqətən ciddi səbəb ola bilər. Yəni müraciət edin buradan bir də ki, yəni iftar süfrələrində çox toplaşmayaq, qaydalara əməl eləyək. Çünki həqiqətən qapanmalar və sərtləşmələr bizim istəmədiyimiz bir şeydir. Yəni hər insan vətəndaş kimi də mövqeydən çıxışayım ki, istəmədiyimiz bir şeydir. Ona görə ümid edirik ki, sayların artmağını müşahidə eləməliyik. Peyvəndləmə necə gedir Azərbaycanda? Biz bilirik ki, sayda azalma görmək üçün insanların bilmirəm, səhv etmirəmsə 50%-dən çoxu 70%-ə yaxını peyvəndləməlidir. Biz neçə aya bu 70% nisbətinə gəlib çıxa bilərik? Gedişata baxsaq. Əgər kütləvi immun sistemindən söhbət gedirsə, 70% insan ən azı peyvənd olunmalıdır və deyərdim ki, öncəki aylara nisbətən peyvəndləmə ölkəmizdə daha ciddi sürətlə gedir. Çünki yaş hədləri biraz azaldıqca insanların peyvəndlərə olan istəyi və marağı daha çox artır və mən hətta deyərdim ki, açılmayan yaş qrupları, məsələn 30 yaş üzəri daha çox meyillidirlər və onlar tələb edirlər ki, bizim də yaş qruplarımız açılsın. Və mən bir də düşünürəm ki, insanlarda peyvəndə olan inancın artmağının əsas səbəblərindən biri də peyvənd
mən ölkəyə ilk gələndə bilirsiniz ki, müxtəlif miflər var idi onunla bağlı, ağırlaşmaların, ölüm hallarının qeyd olunmağı ilə bağlı miflər var idi və insanlar bunu yaşadıqca gördülər ki, deyilən heç bir mif özünü təsdiqləmədi. Nə ölüm halı baş verdi, nə ağırlaşmalar. Bu da artıq peyvəndə olan inancı insanlar arasında artırmaqla davam edir. Əgər daha çox insanın peyvənd olmağını istəyiriksə, yəni daha az yaşlı təbəqələrin açılmağını biz öz mövqeyimizdən olaraq öz vətəndaşlığımız vətəndaş borcumuzu yerinə yetirməliyik və vaxtında peyvənd olunmalı. Çünki həqiqətən vaxtına qazanılmış kütləvi immun sistemi bizi bu pandemiya şəraitindən daha tez xilas edəcək. Mühammed bəy, Türkiyədə bəs vəziyyət necədir? Peyvənd müstəvisində bəzi fikirləri düzdür, siz səsləndirirsiniz, amma bizə maraqlıdır ki, kollektiv immunitetə yaxınlaşırmı Türkiyə koronavirus müstəvisində və peyvəndləmənin hazırki vəziyyətini nəzərə alsaq? Evet, aşılama Türkiye'de şu anda 10 milyon üstüne ulaştı. Dünyada da herhalde ilk 6 ülke arasındayız. Şu anda BioNTech aşısı da Türkiye'ye geldi. Zaten şu anda aşı olmak isteyenlere soruluyor. Sinovac mı olmak istersiniz, BioNTech aşısı mı olmak istersiniz diye. Şu anda Türkiye'de 60 yaşa kadar indi aşılama yaşı. Bunun yanı sıra bazı risk grubunda olanlar, örneğin öğretmenler, askerler, polisler ve uçuş personelleri ayrı bir şekilde aşılanıyor. Dolayısıyla şu anda aşılama oranlarımız iyi ve aşılamanın da bize getirmiş olduğu artı özellikle hastanelerdeki iş yükünde ciddi bir azalma var. Normalde bu kadar yüksek vaka sayısı varken hastanelerdeki iş yükünün çok fazla olmasını beklerdik ama tam tersini görüyoruz. Geçen de bakanlığımız bir açıklama yaptı. 65 yaş üstünün normalde eski ilk dalga olduğu zaman %77 iken hastanedeki oranı şu anda %50'li civarlarda. Yani bu da ciddi oranda bir azalma olduğunu gösteriyor. Özellikle yaşlı nüfusta. Fakat olmayan var mı? Tabii ki var. Hala da 65 yaş üstünün %23'ü aşı olmamış. Bu konuda da mümkün olduğu kadar bakanlık ve biz sağlık çalışanları insanlara aşı olma yönünde telkinlerde bulunuyoruz. Zaten aşılan insanları gördükçe ve yan etkilerin de ciddi olmadığı görüldükçe aşılama oranlarının daha da artacağını düşünüyoruz. Bir de şu artısı var. İnsanlar aşılı olsa dahi hafif geçirdiğini gördü. Yani normal bir grip gibi seyrettiğini gördü. Bu da pozitif bir dönüş sağlıyor. Dolayısıyla yakın zamanda yaza kadar nüfusun büyük bir oranının aşılanacağını düşünüyoruz ve böylelikle de bulaşın gittikçe azalacağını düşünüyoruz. Mühammed Bey, qeyd etdiniz ki, Türkiyə vətəndaşlarına iki peyvənd təklif olunur, BioNTech və Sinovac. Onlar özləri seçirlər ki, hansından istifadə etmək daha faydalı ola bilər. Türkiyədə ən çox üstünlük verilən vaksin hansıdır? Aslında çoğunluk şu anda Sinovac aşısı. Yani biz sağlık çalışanları da ilk etapta aşılandık. Çift aşı olduk, Sinovac aşısı olduk. Fakat artık BioNTech de devreye girdi. Yani çoğunluk olarak Sinovac aşısı kullanıldı. Fakat şu anda bir alternatifimiz daha var. Türkiye'nin esas şeyi şu. Ne kadar kısa zamanda ne kadar çok insanı aşılarsak o kadar hızlı bir şekilde sonuç alacağız. Dolayısıyla birçok firmayla görüşme yapılıyor ve bunlarla sözleşmeler imzalanıyor. Yerel aşımızın da şu anda hızlı çalışmaları devam ediyor. En ileride giden Erciyes aşısı şu anda faz 3 çalışmasında. Muhtemelen o da çalışmayı tamamlayınca seri üretime geçecek. İnsanlarda tabii soruluyor fakat insanlar genelde klasik aşı olan, ölü aşı olan Sinovac aşısını daha çok kullanma taraftarı. Çünkü yani olan kişilerden duydukları ve eksileri artıları bildikleri için daha güvenilir olarak düşünüyorlar. Ama böyle bir seçenek de sunuluyor insanlara. Belki ileride bir üçüncü aşı gelirse o da insanların kullanımına sunulacak. Günay Hanım, çok maraqlı mövzuda əslində peyvəndlərin seçimi, insanlara seçim qoyulur ki, hansı peyvəndi istəyirsinizsə, o peyvəndlə sizə o peyvənddən daha doğrusu istifadə edilə bilər. Ola bilər ki, tamaşaçılarımıza sual yaransın. Bu peyvəndlər arası fərq nədən ibarətdir? Bugün bizdə Sinovac peyvəndi tətbiq edilir, amma digər əməkdaşlıqlarımız da var və başqa vaksinlər də gətiriləcək. Digərlərinin indikindən fərqi nə olacaq və təsir etmə qabiliyyətinə görə hansılar daha güclüdür? Bu haqda məlumatınız var? Bir üzr istəyirəm, yolxma sayı açıqlanıb. Gəl bunu təqdim eləyək, sonra mövzunu davam eləyərik. Azərbaycanda koronavirus infeksiyasına 2293 yeni yolxma faktı qeydə alınıb. 2071 nəfər
müalicə olunub, sağalıb. Son sutkada analiz nümunəsi müsbət çıxan 31 nəfər təəssüflər olsun ki, dünyasını dəyişib. Peyvəndənənlərin sayı da təqdim edilib, onu da təqdim edək biz. Son sutkada koronavirus əleyhinə 31028 vaksin vurulub. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə bir gündə birinci mərhələ üzrə vaksinasiya olunanların sayı 26347, ikinci mərhələ üzrə vaksinasiya olunanların sayı 4681 nəfərdir. Buyurun Günay xanım. Ümumiyyətlə, əgər vaksinlərin növlərinin müxtəlifinə söz gedirsə, təbii ki, bu vaksinlərin hazırlanma şəraitlərindən və hazırlanma mexanizmlərindən fərqlənir. Yəni, Türkiyəli həkimimiz dediyi kimi, əgər bizdə də digər peyvəndlərin istifadəsinə başlanırsa, təbii ki, peyvəndləmə könüllü olduğu kimi peyvəndlərin seçimi də könüllü olacaq. Əgər müqayisə olaraq deyirsinizsə, məsələn, inaktiv peyvəndlər, Sinovac işlətdiyimiz, yəni Sinovac şirkətinin CoronaVac inaktiv üsulla hazırlanıb. Bəzən, məsələn, BioNTech-dir, Pfizer-dir ki, bunlar isə mikrobiologiyanın yeni texnikası ilə hazırlanıb. Yəni, tərkibi ilə bağlı zaman-zaman həkimlər danışırlar, amma təsir etmə qabiliyyətinə görə soruşuram ki, nə fərq olur orada? Əslində, belə deyək ki, mikrobiologiyanın yeni üsulla hazırlanan peyvəndlər təsir mexanizminə görə daha sürətli olur, amma onların yoluxdurma riski və yayılma riski də daha çox olur. Orada da iki dozadır. İki dozadır. Yoxsa elə peyvəndlər var ki, o bir dozaya birbaşa təsir göstərir. Yox, baxır hansı növünə uyğun olaraq, hazırlama şəraitinə görə olaraq fərqlənirlər bunlar təbii ki, hansı üsulda hazırlanmadan çox şey asılıdır. Siz peyvənd olmuşsunuz? Bəli, mən iki peyvənd olmuşam. Aha, ikinci dozam. İkinci dozam olmuşam. Mən fevralın 16-sı ikinci dozamı qəbul etmişəm. Aha, ikinci dozdan qəbul edəndən sonra artıq deyə bilərik ki, bir rahatlaşma olur insanda. Mən ümumiyyətlə birinci dozanı vurduğum andan bəri bir psixoloji rahatlığım vardı. İkinci dozanı da vurduqdan sonra 15 gün sonra antisimptomlarımı yoxlatdım və yetəri qədər antisimptomum var ki, məni qoruya biləcək. Həm nəyə görə soruşuram? Çünki həkimlər çox vaxt deyirlər ki, birinci dozanı vurdurmusunuzsa biraz gözləyin. Bəli. İkinci doza da vurulsun, bəli. Sonra artıq rahatlaşarsınız ki, bəzən məsələn sosial məsafə qorunması, məsələsi olsun, maska taxılması. Çünki biz dedik ki, peyvənd olanın 40 gün ərzində anticisimlərin insan orqanizmində formalaşma dövrü var. İkinci peyvənddən ən azı 2 həftə özümüzü mütləq qorumalıyıq. Günay xanım, çox sağ olun. Maraqlıydı sizin məsləhətləriniz, tövsiyələriniz və təcrübələri bölüşməyiniz. Təşəkkür edirik. Uğurlar arzulayırıq. Studiya qonağımız Səhiyyə Nazirliyinin nəzdində fəaliyyət göstərən COVID-19-la mübarizə işçi qrupunun üzvü Günay Quluzadə idi. Birbaşa bağlantıda isə Muhammed Fatih Evcimiklə söhbət edirdik. Muhammed bəy, sizə də minnətdarlığımızı bildiririk. Təşəkkürlər. Təbii ki, biz çox sağ olun, Muhammed bəy. Koronavirus müstəvisində müzakirələr apardıq. Digər istiqamətlərdə də biz sizi məlumatlandırmaq istəyirik. Ukraynanın baş naziri Azərbaycana səfər eləyəcək və bununla bağlı məlumatı Ukrayna baş nazirinin müavini, Ukraynanın vəqiqəti işğal olunmuş əraziləri üzrə naziri Aleksey Reznikov Ağdama səfəri zamanı deyib və qeyd edib ki, Ukrayna baş nazirinin Azərbaycana səfəri iyun ayında planlaşdırılır. Baş nazir Denis Şmıqal Azərbaycana rəsmi səfəri bu tarixdə eləyəcək. Ehtimal olunan budur. Proqramımız davam edir. Bir materialla davam edəcəyik. Valideyn himayəsindən məhrum olan uşaqların övladlığa verilməsinin təşviq edilməsi məqsədi ilə bu il yanvarın 1-dən etibarən müavinətlər müəyyən edilib. Övladlığa verilən 3-18 yaş arası uşaqlara görə valideynə aylıq olaraq 160 manat müavinət verilir. Şəxslər 0-18 yaş arası sağlamlıq imkanları məhdud uşaqları övladlığa götürürlərsə, aylıq 480 manat müavinət alırlar. Sosial Xidmətlər Agentliyindən verilən məlumata görə övladlığa götürmə ilə bağlı son bir ildə 270-dən çox müraciət daxil olub. Həmin şəxslər 0-3 yaş aralığında uşaq götürməyə arzu edirlər. Müavinətlərin təyin olunması isə valideynləri 3 yaşdan yuxarı və sağlamlıq imkanları məhdud uşaqların övladlığa götürülməsinə təşviq edə bilər. Valideyn himayəsindən məhrum olmuş uşaqlar övladlığa verildikdən sonra onların ali təhsilə qəbul olunduqdan sonra, əgər ödənişli əsaslarla oxuyarlarsa, dövlət tərəfindən bundan sonra övladlığa verilmiş uşaqların da ödənişləri dövlət büdcəsi vəsaiti hesabına həyata keçiriləcəkdir. Əgər bu günləri ailələr sağlam imkanları məhdud uşaqları övladlığa götürüb, onların baxım xərclərinin çox olmağını fikirləşirsə, onlar düşünmədən artıq gəlib müraciət edə bilərlər. Çünki 480 manat müavinət uşaq 18 yaşa, yəni yetkinlik yaşa çatana dək veriləcək. Əlbəttə, müavinətlər öz müsbət təsirini göstərəcək. Sosioloq Zəminə Səfərova
deyir ki, dövlət qurumu müraciətləri dərindən təhlil etməlidir. Çünki qəyyumluq etmək istəyən şəxslərin marağı uşaq yox, uşağa görə təyin olunan pul ola bilər. Belə hallar da ola bilər ki, kiminsə maddi marağından o uşağı qəyyumluğa götürsün və orada maddi maraq olsun. Əlbəttə bu, əgər burada əsas rolu nəzarət mexanizmi güclü olmalıdır və tez-tez həmən ailəyə nəzarət olunmalıdır, baxılmalıdır ki, uşağa yəni həmin o verilən o maddi dəstək o uşağın bütün problemlərini ödəyirmi, o uşağın özünü danışdırmalıdırlar. Uşaqların özünü dindirmək, özlərini danışdırmaq lazımdır. Çünki həqiqəti ən çox uşaqlar deyəcəkdir. Mütəxəssislərin fikrincə, öz növbəsində qəyyumlar da diqqətli olmalıdır. Çünki yaşı 3-dən yuxarı olan uşaqların diqqət və təxəyyülü tam olur. Fikri formalaşdığı üçün onlar bir yerdən başqa yerə köçdüklərini anlayırlar. Yeniyetmələr xüsusən özlərini sevdirməyə xoşlanmırlar. Yəni, onlar istəmirlər ki, məni sevsinlər, aparsınlar. Bəlkə də onların öz orada belə deyim, bir dairələri var, sevdikləri şəxslər var orada, istəmirlər oradan uzaqlaşsınlar. Mütləq onların fikri alınmalıdır, məcburi olmamalıdır bu məsələ. Və əgər valideynlər, hansı ki iki valideyn və yaxud da tək valideyn gəlir o uşağı götürürsə, mütəmadi olaraq onun yanına gedib gələcək və o əgər yeniyetmədirsə, biləcək ki onu götürmək üçün gəlirlər. Və orada ola bilər ki kobud danışsın, ola bilər ki istəməsin hətta, biraz hətta kapriz edə bilər, belə bir manipulyasiya da edə bilər, hər hansı bir şeylər istəyə bilər o valideynlərdən. Çünki yaşı böyükdür, artıq buna belə deyim də ixtiyarı da çatırmış kimi düşünəcək. İstənilən halda bu referum valideyn himayəsindən məhrum olan uşaqların müdafiəsi istiqamətində əvəz olunmaz mexanizmdir. Müavinətlərin təyin olunması beynəlxalq təcrübədə ən yaxşı praktika kimi qəbul olunur. İş vaxtı proqramına baxırsınız, davam edirik. Deməli, Putinlə Bidenin görüşü istiqamətində ehtimallar var. Biz sizə bunun xəbərini vermişdik. Kremlin mətbuat katibi Dmitri Peskov bu istiqamətdə bir sıra açıqlamalar verib. Qeyd edilib ki, telefon danışığı zamanı Putin-Biden görüşünün Avropada 3-cü ölkədə keçirilməsi müzakirə olunub. Onun sözlərinə görə Putinlə Biden arasında görüşün keçirilməsi Birləşmiş Ştatlar tərəfinin gələcək adımları nəzərə alınmaqla mümkün olacaq və Kremlin sözçüsü bunu vurğulayıb. Dmitri Peskov bugün Kremldə ABŞ səfiri ilə Rusiya prezidentinin köməkçisi arasında keçirilən görüşə də toxunub. ABŞ səfiri ilə Yuri Uşakovun görüşü olub, lakin bu demək deyil ki, iki liderin görüşünə hazırlığa başlanılıb. Bu arada bugün Qubadlıda Ermənistanla dövlət sərhəddində yeni hərbi hissə sərhəd komendantlığı xidməti döyüş fəaliyyətinə başlayıb. Verilən məlumata görə təşkil olunmuş mərasimdə dövlət sərhəd xidməti rəisinin müavini general-leytinant İlham Mehdiyev yeni hərbi hissənin fəaliyyətə başlaması münasibəti ilə dövlət sərhəd xidmətinin rəisi general-polkovnik Elçin Quliyevin təbrikini şəxsi heyətə çatdırıb. Biz də şəxsi heyəti təbrik edirik yeni komendantlığın fəaliyyətə başlaması münasibəti ilə uğurlu xidmətlər necə deyərlər? Bəli, başqa bir məsələnin xəbərini də sizə vermişdik. Dövlət İmtahan Mərkəzi buraxılış imtahanları keçirəcək. Aprelin 15-də, 16-da 26 minə çox şagird üçün nəzərdə tutulur bu buraxılış imtahanları. 11 illik orta təhsil səviyyəsi üçün keçiriləcək imtahanlar istiqamətində indi biz danışmaq istəyirik. İmtahana gediş zamanı şagirdlər hansı məsələlərə diqqət yetirməlidir? Karantin məhdudiyyətlərinin tətbiq edildiyi dövrdə nələrə diqqət edilməlidir və bizimlə indi birbaşa bağlantıda Dövlət İmtahan Mərkəzinin mətbuat katibi Xanlar Xanlarzadə və Xanlar bəy, xoş gördük sizi efirimizdə. Salam Xanlar bəy. Deməli, bu imtahanlara kimlər buraxılmayacaq? Ümumiyyətlə, bu imtahanlarda hansı yeniliklər var, hansı məhdudiyyətlər tətbiq olunacaq? Ətraflı danışaq ki, imtahana hazırlaşan insanlar da məsələyə diqqətli olsunlar və hər bir detalı nəzərə alsınlar. Dövlət İmtahan Mərkəzi tərəfindən artıq sabahdan etibarən 11-ci sinif təhsil səviyyəsi üzrə buraxılış imtahanlarının keçirilməsinə başlanılır. Sabah imtahan var, birisi gün var, eyni zamanda aprel ayının 22-sində, 23-də, 29-da və 30-da bu imtahanlar keçiriləcəkdir və beləliklə bütün ölkə üzrə artıq 11-ci sinifdə təhsil alanlar öz buraxılış imtahanlarını vermiş olacaqlar. Sabahçı imtahan üçün və ondan sonraki 5-ci gün, 22-si və 23-ü olan imtahanlar üçün buraxılış vərəqələri Dövlət İmtahan Mərkəzinin saytında yerləşdirilibdir. Buraxılış vərəqələrində göstərdi ki, siz hansı
yerdə imtihan verirsiniz, hansı məktəbdə sizin imtihanınız təşkil olunur, saat neçədə imtihan binasına yaxınlaşmaq lazımdır. Bax, bunların hamısı buraxılış vərəqələrində var. Şagirdlər mütləq diqqət yetirsinlər öz sənədlərinə, ən vacib məsələlərdəndir. İmtihan binasına daxil olan zaman şəxsiyyəti təsdiq edən sənədin əsli, imtihana buraxılış vərəqəsi və imtihan iştirakçısının sağlamlığı haqqında bəyannamə. Bax, bu üç sənəd onlardan tələb olunacaqdır. İmtihan iştirakçısının sağlamlığı haqqında bəyannamə imtihana buraxılış vərəqəsi ilə bir yerdə çap olunur. Yəni siz çap et düyməsini basanda həm buraxılış vərəqəsi çıxır və onun ardınca sağlamlığı haqqında bəyannamə. Bunu ayrı-ayrı vərəqlərdə çap edəsinlər şagirdlər, çünki həmin o bəyannaməni imtihan nəzarətçisinə təqdim etmək lazımdır. Bəyannamədə nəzərdə tutulur ki, sizin və sizin yaxınlarınızın təməsdə olduğunuz şəxslərdə son 5 gün ərzində virusa yoluxma faktı qeydə alınmıyor. Eyni zamanda siz evdən çıxarkən sizin bədən hərarətiniz normallara uyğun olubdur. Bax, belə bir bəyannamədir. Onu özü imzalayır, onu hardasa təsdiqlətməyə ehtiyac yoxdur və özü ilə mütləq şəkildə imtihana gətirir. İmtihan saat 11-də başlayır, amma 10.45-də buraxılış rejimi başa çatır. 10.45-dən sonra artıq kimsə imtihan binasına daxil ola bilməyəcəkdir, icazə verilməyəcəkdir. Bilirsiniz ki, imtihan dinləmə mətninin səsləndirilməsi ilə başlayır. O, tam sakitliyin təmin olunması üçün gərək prosesə kimsə əlavə olaraq deyək ki, gəlib müdaxilə edə bilməsin. Ona görə də 10.45-də buraxılış rejimi başa çatır. Amma şagirdlər baxsınlar hərə öz buraxılış vərəqəsinə ki, saat neçədə yazılıbdır onların imtihan binasına yaxınlaşma vaxtı. Mərkəz tərəfindən ilə pandemiya ilə əlaqədar o sıxlığın yaranmaması üçün bir tədbir də həyata keçirilir ötən illərdən etibarən, ötən ildən etibarən daha doğrusu. Bu müxtəlif daxil olma vaxtları müəyyən edilibdir abituriyentlər üçün və onların buraxılış vərəqələrində göstərilib. Kimsi, məsəl üçün, yazılıb ki, 10-dan yaxınlaşın. Ola bilsin ki, məsəl yazılsın ki, 10-a 10 dəqiqə qalmış yaxınlaşır. Yəni, həmin vaxtda baxsınlar, sonra məktəblə tanış olsunlar, hansı məktəbdə imtihanı verirlər. Onu bu saat bütün navigasiya proqramları var, internetdə axtarış edib konkretləşdirmək olar ki, sabahları imtihan halda olacaqdır, onun yerini bilsin ki, gecikməsin imtihana. Bax, belə ilkin olaraq mən bunları deyə bilərəm. Ümumilikdə 25 şəhər və rayondadır imtihanlar. Əgər biz sabah və bir suyun ikisini bir yerdə nəzərə alsaq, 26.500-ə yaxın şagirdin bu imtihanlarda iştirakı gözlənilir və bütün imtihan iştirakçılarına Dövlət İmtihan Mərkəzi adından uğurlar arzusu tutub. Xanlar bəy, pandemiya şəraitində keçirilən imtihanlarda şagirdlərdən hansı nəticələri gözləyirsiniz? Bilirsiniz, bu buraxılış imtihanlarıdır. Buraxılış imtihanlarında şagirdlərin bu imtihanların nəticələrinə əsasən yekun attestasiyası aparılır. Eyni zamanda buraxılış imtihanları qəbul imtihanlarının birinci mərhələsidir. Onlardan hansı nəticələri gözləyirik? Yəni, təbii ki, biz istərdik ki, bütün imtihan iştirakçıları öz bilik və bacarıqlarını tam dolğun şəkildə nümayiş elətdirsin. Yəni, bizim məqsədimiz də ondan ibarətdir. Dediyimiz kimi, bu imtihanlar qəbul imtihanın birinci mərhələsi hesab olunur və biz çalışırıq ki, bizim imtihanımız elə keçsin ki, iştirakçıların bilik və bacarıqlarını lazımi şəkildə üzə çıxarda bilək və onları o müəyyən şkala üzrə düzə bilək ki, bilən kimdir, bilməyən kimdir və yaxud da ki, daha yaxşı bilən kimdir, biraz ondan az bilən kimdir. Gələcəkdə bütün bunlar bizə lazım olur da, onların yerləşdirilməsi zamanı ixtisasları ki, seçiləcəklər. Yəni, bizim əsas məqsədimiz bu imtihanların keçirilməkdə bundan ibarətdir ki, adekvat olaraq imtihan iştirakçılarının biliklərini yoxlayaq. Xanlar bəy, işlərinizdə uğurlar arzuluyuruq. Ümid varıq ki, imtihanda iştirak edən şagirdlərin hamısı bu imtihandan uzaq çıxacaqlar. Minnətdarıq sizə. Qeyd edək ki, birbaşa bağlantıda Dövlət İmtihan Mərkəzinin mətbuat katibi Xanlar Xanlarzadə idi. Bu arada biz Kürün quruması ilə bağlı, daha doğrusu suyunun azalması ilə bağlı dəfələrlə danışmışıq. Yeni bir məlumat var. Azərsu Neftçala rayonunda içməli sudan əziyyət çəkən kənd və qəsəbələrdə yeni layihənin icrasına başlayır. Söhbət 12 yaşayış məntəqəsindən gedir. Deməli, yeni layihəyə əsasən rayonun 5 kəndini içməli su ilə təmin etmək məqsədi ilə 450 millimetrlik
diametrli polietilen borularla 11 kilometr uzunluğunda magistral su kəmərinin tikintisi nəzərdə tutulub. Eyni zamanda yeni çəkiləcək magistraldan kəndlərdəki modul tipli su təmizləyici qurğulara qədər 6 kilometr paylayıcı su xəttləri də çəkiləcək. Ümid edirik ki, sözü gedən layihənin reallaşması mövcud problemləri aradan qaldırmağa kömək eləyər və heç bir halda layihə yarımçıq qalmaz. Biz isə burada verilişimizə tamam deyirik. Sabah saat 14:00-da yenə burada iş vaxtı proqramını təqdim eləyəcəyik. 3 saatlıq canlı yayımla qarşınızda olacağıq. Və əgər verilişimizdən hər hansısa bir hissəni izləyə bilmədinizsə, hansısa müzakirəni qaçırdınızsa, bizi sosial şəbəkələrdə də izləyib həmin müzakirələrlə tanış ola bilərsiniz, məlumatları ala bilərsiniz. Və özünüzə yaxşı baxın deyirik. Sabah görüşəcəyik. Hələlik. Görüşərik.